Əziz izləyicilər, zəhmət olmasa videomuzu bəyənib kanalımıza abunə olmağı unutmayın. Bugün baş verən mühüm bir hadisə haqqında sizləri məlumatlandıracağam. Keçək əsas xəbərə. Qızıl qaçaq malçılığı cinayətinə görə 196 ölkədə Interpol tərəfindən qırmızı büllentlə axtarılan Qızıl Adam ləqəbli 38 yaşlı İnqilab Babayev Türkiyənin İstanbul şəhərində saxlanılıb. Xəbər saatına bildirilir ki, Babayev 2024-cü ildə İstanbul Hava Limanındakı qaçaq malçılıq hadisəsinin təşkilatçısı olub. Həmin əməliyyat zamanı ümumilikdə 16 kiloqram qızıl ələ keçirilib. Cinayətkar qrupun rəhbəri olan İnqilab Babayev polis idarəsindəki prosedurlar başa çatdıqdan sonra məhkəməyə çıxarılıb və məhkəmənin qərarı ilə həbs edilərək cəza çəkmə müəssisəsinə göndərilib. Kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.